hazırdır. Keçək dadına baxmağa. Salam, Xalcan YouTube kanalına hoş gelmişsiniz. Bugünləri biz sizə iki növdən ibarət olan soğan halqalarının hazırlanmasını göstərəcək. Bir növü pendirli, bir növü isə sadəcə pendirsiz, ancaq soğanların hazırlanmış. Soğanımız balacadır çünkü pendirsiz hazırlayacak bunu. İkinci ise daha büyüktür çünkü bunun arasında pendir bölecek. Sonra başlayalım soğanlarımızı hazırlamak. Bir soğanımız hazır. Keçirik büyük soğanımızı. Deməli, birinci böyük soğandan yox, birinci balaca soğandan başlayaq. Soğanın məsləhət görürəm ki, yarım santı kimi doğrasaz daha rahat olur. Deməli belə balaca-balaca bir qat edirik ki pişsin. İndi keçək soğan halqalarının əsas hissəsinə, hazırlanmasına lazım olan malzemeler. Deməli 2 yemək qaşığında un, 1 ədəd yumurta, 3 istiyotunu əlavə edək. Yumurtanı niyə 1 ədəd elədik? Çünki daha qatı olsun deyənə. Böyle olmalı değil mi? Su sökmeli yani, koy ben su sökümdü. Bir armamız tekanda da suyumuzu töktük. Neyse başlayalım karıştırmaya. Başlayalım. Bu anda şeyince batırırıq. Son halkaların her tarafına yakışacak olsun. Yapışın lan bunları. Yapışın buradan. Yapışın. Deməli, yaxşı yatmadığına görə bir dənə yumurta əlavə edirik. Yapışmadığına görə bir dənə yumurta əlavə edirik. İnşallah ki bu dəfə yaxşı olar. Yumurtamızı da əlavə elədik bir dənəsində. Daha yaxşı yapışsın, daha qatı olsun deyənə. Getdi Aha. Yine daha yaxşı oldu. Deməli, pendirsiz halqalarımızı hazırladıq. Keçirik indi pendirli halqalarımızı hazırlamağa. İndisə daha qalın doğramağa başlayacaq ki içinə soğan olan pendiri əlavə edə bilək. İndi başlayırıq içinə bitməyə. Premium beef.com kesimi de hazır.
Şöyle dedi, hazırdı. Gündüz kim kendini araştırmamış. İki kat eləyəcəm ki, yaxşı pendirlə çıxmasın. İyi, hazır. Oxşur da, hə? Sifarişlərimiz biraz yaş olduğu üçün əlavə sifarişlik götürməyə ehtiyac oldu. Bir çox mənbələr deyir ki, yağı çox dökmək lazım. Amma ki, mən düşünürəm ki, o israfçılıqdır. Əsas o da biraz üstünə yatsın bəsdir. Onsuz da çevirməli olur, onu bir yağ döksək də. Birinci pendirsiz halqalarımızdan başlayacaq ki, birdən pendir yağın içində dağılıb, yağı püskür olmaz. Aha, qızarmağa başladı. Soğan halqaları da hazırdır. İndi keçək dadına baxmaq. Alo. Aldım. Yaxşıdır. Soğan da gəlmir ümumiyyətcə. Soğanlar ya bizim soğan şirin idi ya da ki soğan da gəlmir. Pendirli bir də ortadan bölərlər. Pendirlər əla. Çox qəşəng olsa. Videonu izləyib kanala abunə olduğunuz üçün təşəkkür edirəm. Biz hələ də yeməyə davam edirik. Selam hoş olsun.